Hərbi işğal faktı sona çatıb və Azərbaycan güc tətbiq etməklə dövlətlərin beynəlxalq səviyyədə tanınan sərhədlərinin dəyişdirilməsinə dair yanlış nümunəyə son verib. Bunu prezidentin köməkçisi, prezident administrasiyasından xarici siyasət məsələləri şöbəsinin müdiri Hikmət Hacıyev Amerika Birləşmiş Ştatları Xəzər diplomatik münasibətlərinin 30 ili adlı vebinarda deyib. O bildirib ki, Azərbaycan tərəfdaş və qonşu ölkələrlə birlikdə Cənubi Qafqazın münaqişə və müharibələrdən azad regiona çevrilməsi istiqamətində fəaliyyət göstərir və region parçalanmadan inteqrasiyaya qarşılıqlı faydalı əlaqələrə əsaslanan regional əməkdaşlığa yönəlməsinə çalışır. Prezident rezentin köməkçisi onu da qeyd edib ki, Ermənistan və Azərbaycan arasında sülh sazişinin imzalanmasına dair danışıqlar beynəlxalq hüquqa uyğun aparılmalıdır. Vurğulanıb ki, regionda açılacaq yeni dəhlizlər xüsusilə də Zəngəzur dəhlizi Ermənistanı blokadadan çıxara və geniş quru əlaqələri olan ölkəyə çevirə bilər.